səfli molla gedir xarabə yolla çıxır rasta sağqiyan qışqırıb eləyir bəyan ayaq saxla ay hacı səndə dərdin əlacı molla saxlayıb ayaq çevrilir arxaya sayaq bir də görür sağqiyan içib olub lülpiyan durmağa yoxdur heyi atmır əlindən meyi xoş olmuyor mollaya istədi versin yola tələsirəm ay bəşər mən evimə üst tutum həmən sağqiyan mırıldadı iç sayağı hırladı dayan dedi tələsmə soğan tökmə həvəsmə sinəm olubdu dəftər gəl ol mənlə giriftər otur burada sən Allah mən danışım sən anla qəlbim qubal içində asiyəm el içində dərdim əci böyükdü amma çiynimə yükdü beyin deyir rədd elə ürəksə gətirir dilə lap olmuşam avarə yoxdur dərdimə çarə özümü verdim içkiyə bəlkə ürək səngiyə qalb ayaq üstə yorulur bezib axırda oturur molla çəkib ahını deyir danış dalını sağqiyan ki başladı molla sözün daşladı bu qəm kədər nədəndi ruhun içən dəşəndi harda görmüsən onu versin içki xoş sonu bunun günahı çoxdur şəri günahı çoxdur bəsdi qulaq ver mənə məsləhətin var sənə atmasan zəhir marı verər dərdi qubarı indi danış dərdini saat keçib yetdini biraz tez ol cinan sən gec evimə getməyim mən sağı baxıb mollaya istədi söz tulluya nəfəs alıb qırıq qırıq bu dəm tutdu hıçqırıq molla yelliyib başın üzünə baxdı çaş başın sağı üzür istədi gözünü ona zillədi əsəbləşdi molla da durdu ondan arxada düşündü ki qaytarar dəstəm ağzı heyf olar Mən Bakını alacağım. Sonra Azərbaycanı. Əgər ömrün çatarsa. Bak, 12 min yaşım. Əgər bir o qədər də olsa. Sığar mı bu arzuya bu can? Əvvəl Bakı, sonra Azərbaycan. Bir əldə qələm, bir əldə güz, mənəm dur qırağa, meydanda mən də varam deyib çıxan var qırağa, ki döyüb sinə, təkəbbürlə qoşulsun sorağa. Belə istəklə ömür sürəni tanımaq istəmərəm, xəyalı zəif düşüncəlini qınamaq istəmərəm. Axtarsan da tapa bilməzsən, çünki bu cür fani yoxdur. Xəyalında canlandırıb, reallıqda can verənlər, ruhən ölüb, cismən isə bütövlükdə bir boşluqdur. Amma mən Bakını alacağım. Sonra Azərbaycanı. Buna nə ömür yetər, nə qələm, nə yazı. Çünki boşdur bu əbəsdir. Mən Bakını alacağım. Sonra Azərbaycanı. Sonra bütün dünyanı. Biz Tövratda və Zəburda, İncildə və Quranda yazdıq ki, həqiqətən dünyanın varisi Rəbbin salih bəndələr olacaq. Bunu ancaq müxlislər anlayacaq. Dünya bir gün əlinizdən alınacaq. Atsızın bir kamı var. Dörd divara dam olmaqdır. Suizənnin əhkamı var. Hüsnüzənnə qəm olmaqdır. Haqq gəldi. Batil yox oldu. Batil yoxluğa məhkum olmaqdır. Oh.
Azerbaycan'ı alacağım. Çünkü onlar uyanırlar. Uyanmış halk tehlikedir. Azadlığını elan Azerbaycanımız yaradıp vahid Azerbaycan Azerbaycanımız yaradıp vahid Azerbaycan Azerbaycanımız yaradıp vahid Azerbaycan Azerbaycanımız yaradıp vahid Azerbaycan Azerbaycanımız o Şah İsmail idi pamuda heyret yaradıp bir oğul ki çatıp 14 yaşa dövlət yaradıp Səfəvilər adı altında vilayət yaradıb, yığıb 14 ilə 14 eli vəhdət yaradıb. Sağı Dərbənd, solu Ərzincan Azərbaycanımız. Sağı Dərbənd, solu Ərzincan Azərbaycanımız. Edib azadlığını elan Azərbaycanımız. Yaradıb vahid Azərbaycan Azərbaycanımız Dahidir Məmməd əmin sevdirərək yurdu bizə Bayrağı himni yaratmaqla dayaq durdu bizə Bayrağı himni yaratmaqla dayaq durdu bizə Şərqin ilk müstəqil azad diyarın qurdu bizə Cümhuriyyət adın aldı can Azərbaycanımız Cümhuriyyət adın aldı can Azərbaycanımız Edib azadlığını elan Azərbaycanımız Yaradıb vahid Azərbaycan Azərbaycanımız Yaradıb vahid Azərbaycan Azərbaycanımız Ey Sovet hakimiyyəti vəhşi qan içən cani olub Dahilərimiz necə repressiya qurbani olub Olsa da din qadağa millətin imanı olub Qoruyub əhl-i beyt Qur'an Azərbaycanımız Qoruyub əhl-i beyt Qur'an Azərbaycanımız Edib azadlığını elan Azərbaycanımız Yaradıb vahid Azərbaycan Azərbaycanımız Yaradıb vahid Azərbaycan Azərbaycanımız Ta əzəldən bu diyar olsa da odlar diyarı Ta əzəldən bu diyar olsa da odlar diyarı İslamı qəbul edib getmiş əhli beytə sarı İslamı qəbul edib getmiş əhli beytə sarı Hər döyüşdə ləbbeyk ya Hüseyin bir şuvarı Olub haq cəhbəsi hər bir an Azərbaycanımız Olub haq cəhbəsi hər bir an Azərbaycanımız Yaradıb vahid Azərbaycan Azərbaycanımız Vətən eşqi ilə ana sevgisi təndür dedilər Bizə bayraq şəhid olduqda kəfəndür dedilər. Bizə bayraq şəhid olduqda kəfəndür dedilər. Vətən uğrunda ölən varsa vətəndür dedilər. Sənə min bir canımız qurban Azərbaycanımız. Sənə min bir canımız qurban Azərbaycanımız. Edib azadlığını elan Azərbaycanımız. Yaradıb vahid Azərbaycan Azərbaycanımız. Sən gəzən yerdə mələklərlə behiş dətri gəzər. Gəl gözüm nuru çətin nokərin icrana dözər. Gəl ağam, gəl ki, paçatdımların ətrafı bəzər Sən qədəm qoymayan eycan, bizi dərd möhnət üzər Paç qədəmlər və çəkir icran Azərbaycanımız Paç qədəmlər və çəkir icran Azərbaycanımız Edib azad... Bismillahirrahmanirrahim Allahumma kulli valiyyikəl حجة ابن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا
hatta tuskinahu erzeke tavva ve tumaddiyahu fiha tabila bi rahmetike ya erhemen rahimi. Ehdim var. Hür Azerbaycan. Ehdim var. Hür Azerbaycan. Ehdim var. Hür Azerbaycan. Ehdim var. Hür Azerbaycan. Şimalında Qubası var. Nabranı var, Qusarı var. Cənubunda Astaradı. Yaxınında Xanlənkaran. İllərlə salmış Qarabağ. Könlümə Dağlıq Qarabağ. Yuxarıda Gəncəbasar, Ceyran çöllə Qazax da var. Ana yurdu Naxçıvanı, həm Abşeron, həm Aranı. Car çəkəri Bala kənddə, alar səs Zakat alanı. Bir də bunun güneyi var, həm Təbrizi, həm Zəncanı. Elə bilmə bununla bitir, uzanır Talış kəndinə. Yılanı var, Tehranı var. Bir də bunun İsfahanı, Mosulu var, Kərkükü var. Bizdən olan Dağıstanı xəbər alaq Borçalıdan, soraqlayaq İrəvanı. Əhdim var ki, gəl birləşək, bir edək Azərbaycanı. Öz xoşuyla bunu imzalanır. Bunun hesabına imzalayın. Dəmir yumruğun hesabına. Bu bəyanat bizim şanlı qələbəmizdir. Və şadam ki, bugün bu müjdəni Azərbaycan xalqına verirəm. İnsanlar o torpaqlara qayıdacaq, orada yaşayacaq. Çünki xalqın dəstəyini hiss edirdim, xalqın inamını görürdüm və heç nə məni dayandıra bilməzdi. Çünki mən bilirdim ki, biz haqqıq, biz öz ərazi tutuyla bərpa edirik, öz torpaqlarımızı qaytarırıq və yuxarıda bütün dünyaya Azərbaycan xalqı nə qədər böyük xalq olduğunu göstərdi. Yenilməz xalq, dəmir iradəli xalq, müzəffər xalq, müzəffər ordumuz böyük qürursu ilə deyə bilərik ki, Füzuli bizimdir, Cəbrayıl bizimdir, Zəngilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Laçın bizimdir, Kəlbəcər bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan!